2008 Kia Rio 1.5 dizel orijinal probekti 160 bin. Pası zadı yoktu, bakın təmiz çiçek kimi pası yoktu. Bakın qaydasında bu kromlardan bilinir. Burada bakın, burada yanacak nasosun üstünden bilinir, tertemizdir. Buralarına bakırıq, maşın udarı olmuyor, kraskası yani çok az cüzidir, kraskası sport paketi nerede? Zavodskoy bu disklerden gelir üzerinde. Zavodskoy bu disklerden gelir. Zapaskası da bu disklerde, sport tekerlerdir. Tekerler tep-tezedir, teze değişilir tekerler. Tekerler teze değişilir. Bak, zapaskası da bu diskidendir yani. Bu Zavodskoy böyledir, sonradan koyulma disktir. Spoileri var, spoilerdi bu. Sonra göstereyim. Arka tertemiz işlenmiyor, arka taraf işlenmiyor. Zavod salon, bak böyle kırmızı kara işlemedi, parçadı. Zavodskoy salonda. Bak böyle de öz ayak altılar üstünde. Tabii ki 159.000. 934 orijinalda tüvü var, klimat kontrol var. Bunlarda birisi çok sürüşmeyi olur. USB AUX var, öz Zavodskoy magnetofonudur. Burada sənətlər var, yani probegin orijinallığını sübut eləyən. Patresində çat falan yoxdur. Qapılar bak belə Zavodskoy işləməlidir, Zavodskoy belə gəlib. Burada pişalkalar var, yani səs sistemi, bunun səs effekti başqa olur. Görürsünüz, aşınması falan yoxdur, rolu bunun başqadır. Dərilidir bunun rolu və yani öz zavod roludur. Yani bu sonradan edəmiyib. Rəngləri yerindədir. Düzgülərin avtomatik idarə olunması var. Maşın təzə gəlib. Burada baxın, pasması heç nə yoxdur. Yaxud deyim. Yaşın. Bunda istilik göstərici də var, onu da qeyd edim. Çox şikayet edir ki, deyir, yollarda olmur. Bunda var, o da var. Bir dənə bunda, elə belə ki, öndə. Burada bir dəmirdə cüzi bir svarka var, o da udar deyə, sadəcə qabaqdan əvvəl dəyif düzəlib, başqa bir şey yok. Bir dənə şey budur, nöqsanı. O da ki, belə baxanda bilinmir, içəridə sadəcə mən deyirəm, yəni mən demək borcumdur. Başqa belə salamat, gözəl bir maşındır. Bunun Bakıda satış qiyməti, hardasa belə bir maşının 13.000, 12.500-dən aşağı deyil. Ön sifarişlə, 11.500 manata Bakı təhvil eləmək olar. Yəni sifariş verirsiniz, maşın Bakıya gəlir, adınıza birbaşa və götürürsünüz. 3 günə Bakıdadır. Yəni 11.500 üstünüzə oturacaq, belə deyim də, mən sizə gömrüklü falan nömrəli. 11.500 elə biz sizin adınıza keçirib maşını təhvil veririk 11.500 manata. 1000 manat ucuzuna sizə veririk. Yəni gömrük hamısını özümüz eləyirik. Yəni siz gömrüyə getmirsiniz, növbə gözləmirsiniz. Nömrəni alırıq, adımıza keçiririk. Allah xeyir versin.